Yeni Azərbaycan Partiyası Şəmkir rayon təşkilatının video formatda 10-cu hesabat konferansı keçirilib. Hesabat mərcəsi ilə çıxış edən YAP Şəmkir rayon təşkilatının sədri Fəxrəddin Vəliyev bildirib ki, rayon təşkilatı 112 ilk partiya təşkilatını özündə birləşdirir və üzvlərin sayı 11.942 nəfərdir. Onlardan 7.011 nəfərini qadınlar, 3.905 nəfərini isə gənclər təşkil edir. Sonra YAP Şəmkir rayon təşkilatı nəzarət təftiş qrupunun sədri Pərvin Gözəlovun hesabatı dinlənilib. Konfransda Milli Məclisin deputatı Nizami Səfərov çıxış edərək Yeni Azərbaycan Partiyasının keçdiyi inkişaf yolu, partiyamızın sədri Prezident İlham Əliyevin uğurlu siyasətinin nəticələri, vətən müharibəsində qazanılan möhtəşəm qələbə, eləcə də Şəmkir rayonunun sosial-iqtisadi inkişafı barədə fikirlərini bölüşüb. Müzakirələr zamanı YAP Şəmkir rayon təşkilatı Gənclər Birliyinin sədri Emin İsmailov, rayon təşkilatı Qadınlar Şurasının sədri əvəzi Qətibə Məmmədova, rayon təşkilatının şura üzvləri Cavanşir Pirverdiyev, İlhamə İbrahimova və İlki Musayev çıxış edərək təşkilatın hesabat dövrü ərzindəki fəaliyyətindən danışıblar. Konfransda çıxış edən YAP Mərkəzi Aparatının təşkilat şöbəsinin müdiri Əhliman Tağıyev bildirib ki, Ulu Öndər Heydər Əliyevin qurucusu olduğu Yeni Azərbaycan Partiyası ötən illər ərzində böyük inkişaf yolu keçib, ölkəmizin tərəqqisinə özünün mühüm töhfələrini verib. Partiyamızın öz fəaliyyətində daim yeniliklərə önəm verdiyini deyən Əhliman Tağıyev qeyd edib ki, bu baxımdan 7-ci qurultayda qəbul olunan qərarlar partiyamızın sədri, Prezident İlham Əliyevin qurultayda qarşıya qoyduğu hədəflər hər bir partiya üzvü üçün yeni vəzifələr müəyyənləşdirir. Qeyd edək ki, konfransda YAP Şəmkir rayon təşkilatının hesabat dövründəki fəaliyyəti qənaətbəxş qiymətləndirilib.